Bir dəqiqə sizə olar, bax, öz seçki haqqında öz təəssüratlarını paylaşın bizə. Həm də ki, siz evə qutu gətirə bilərlər müraciət elədisəydiniz. Nə yaxşı özünüz gəlmişsiniz. Seçkidən çox razıyam. Bu bir sualın cavabı. İkincisi də ki, iki nəfər mənə dedi ki, aparaq səni, dedim yox. Özüm öz şövqimlə, öz səyimlə, xoşladığımdan da gəlmişəm seçki. Özünüzü təqdim edin, sağ olun. Hacıyev Məlik Əhmədoğlu. Çox sağ olun. Coraz sakini. Çox sağ olun. Neçə ildə bir 43 ildə musiqi müəllimi. Çox sağ olun.